Salam, bura Azərbaycandır, Neftçala rayonu. ...1918-ci ildə ermənilər növbəti dəfə xaincəsinə Azərbaycan xalqına qarşı soyqırma başladılar. Hər zaman Azərbaycanın yanında olan Türkiyə bu dəfə də Qafqaz İslam Ordusunda birləşərək xalqımızın xilasına yetişdilər. Azərbaycanın bir çox rayonlarında qızğın döyüşlər gedirdi. Döyüşlərdə həlak olanlar, şəhid olanlar şəhid olduqları torpaqdaca məzara gömülürdülər, dəfn olunurdular. Qarşısında dayandığım bu abidə Azərbaycanın azadlığı uğrunda canlarından keçən 10 türk əskərinin məzarı üzərində qurulmuş abidədir. Mən bu abidənin qarşısında yaşasın Azərbaycan və Türkiyə qardaşlığı deyib, proqramımızı da elə buradan başlamaq istəyirəm.